Salam əziz müəllimlər, mən Səbinə Yusubova. Bugün sizlərə bir neçə psixoloji sualın izahını verəcəyəm. Birinci sualımıza nəzər salaq. Müəllimin hansı üslubları var? Müəllimin demokratik, avtoritar və liberal üslubları var. Demokratik üslub nədir? Burada müəllim şagirdlərinin fikirlərinə önəm verir, interaktiv təlim metodlarına istifadə edir, şagirdlərlə əməkdaşlıq edir, şəxsiyyət yönümlü, şagird mərkəzli yanaşmadır. Avtoritar yanaşma nədir? Avtoritar yanaşmada isə müəllim nə edir? Şagirdlərin fikirlərinə önəm vermir, müəllim mərkəzli yanaşmadır. Yəni burada müəllim şagirdlərin fikir müxtəlifliyini nəzərə almır, idarəçilik sadəcə müəllimin əlindədir, ən çox özü danışır. Liberal üslub nədir bəs? Liberal üslubda isə müəllim şagirdlərin fəaliyyətinə, çalışmalarına məhdud nəzarət edir. Onların fikir müxtəlifliklərinə önəm vermir. Daha sonra mövzu ilə bağlı sərbəst fikirlərinə, əlavə məlumatlarına bir o qədər də önəm vermir. Yəni burada müəllim şagirdlərə qarşı etimadsızdır. Daha sonra risk qrupuna daxil olan uşaqları necə müəyyənləşdirmək olar? Bunun üçün müəllim dərsin əvvəlində şagirdlərin şəxsi işləri ilə, portfolioları ilə maraqlanmalıdır. Daha sonra psixoloqla, sinif rəhbəri ilə burada əməkdaşlıq mütləqdir. Şagirdlərin valideynləri ilə və yaxud da qəyyumluğunda olduğu şəxslərlə də əlaqə saxlamaq lazımdır. Daha sonra valideyn sizə yaxınlaşıb övladın ön partada əyləşməsini tələb etsə nə edərsiniz? İbtidai siniflərdə əsasən belə hallar baş verir. Müəllimlərimiz bu cür hallarla rastlaşırlar. Bu zaman nə etmək lazımdır? Valideynə bunun mümkün olmadığını, yəni bütün uşaqların bərabər hüquqa malik olduğunu, hər birinin müəyyən səbəblərdən ötürü ön partada əyləşdiyini bildirərəm. Onsuz da ki, şagirdlər həmişə eyni formada əyləşmirlər. Tez-tez yerləri dəyişir də, yəni sabit yerləri olmur onların. Amma yenə də təkid edərsəm, soruşaram, bəlkə elə onun da övladında hansısa bir problem var, məsələn, görməsində, eşitməsində. Bununla bağlı məlumat almağa çalışaram. Əgər belə hal varsa, təbii ki, bu istəyi nəzərə alıb şagirdi ön partada əyləşdirirəm, amma təbii ki, bunu şagird üçün edərik, yəni şagirdin rahatlığı üçün, yəni valideyn istəyi üçün yox. Daha sonra dərsdə əlavə səs-küy yaranarsa, onu necə aradan qaldırarsınız? Dərsdə yaranan səs-küy yaxşı olar ki, xaotik səs-küy olmasın, işgüzar səs-küy olsun. Xaotik səs-küy varsa, burada müəllimin idarəçiliyində problem var deməkdir, yəni idarəçilik zəifdir deməkdir. Müəllim ilin əvvəlindən qayda prosedurlar tərtib etməlidir, amma yenə də belə hal baş veribsə, müəllim yenə də qaydalar tərtib edə bilər. Demək, siz deyə bilərsiniz ki, bunun üçün qaydalar tərtib edərəm. Daha sonra bu qaydalara ilk olaraq müəllim özü əməl etməlidir. Daha sonra şagirdlərə də bunu əməl etməyi aşılamalıdır. Burada simvolik cəzalardan da istifadə etmək olur, amma təbii ki, qorxulu, ağır cəzalardan söhbət getmir, kiçik simvolik cəzalardan söhbət gedir. Daha sonra valideyn sizi iclasda təhqir etsə nə edərsiniz? Valideynin müəllimi təhqir etmək hüququ yoxdur, təhqir yol verilməzdir. Bunu hər birimiz bilirik. Amma bəzən belə hallar olur, valideynlər müxtəlif dünya görüşünə sahib olduqları üçün bu cür hallar baş verir. Bu zaman müəllim səbirli olmalıdır. Deyirsiniz ki, səbirli olmağa çalışaram, sərt reaksiya vermərəm, bunu normal qəbul etməyə çalışaram, məsələnin səbəbini araşdırmağa çalışaram. Bu qədər müəllimlər suallarımızın izahı. Onu da qeyd edirəm ki, müəllimlər müsahibə qruplarımızda qeydiyyat davam edir. 050 658 74 97 nömrəsi ilə əlaqə saxlayıb qeydiyyata düşə bilərsiniz, qruplarımızda iştirak edə bilərsiniz. Hər birinizə uğurlar arzu edirəm.